neçə ilin qaşqınıyıq. Bax, biz bu tərəfə də qaz verirlər, aşağıda verirlər, bizə də vermirlər. Deyil eləsinlər, bunu Allah da götürsün də, bizə də versinlər. Hələ arada da işığımızı da kəsirlər. İndi işıq cəhənnəmə işıq. O qazımızı alın, verin, nə olar, sizə qurban olun. Biz kəndin əyəqi də yandırır, başı da yandırır. Bu nədir, bu qaraş tərəfdə yandırır, bizdə də yox. Bəs əsas nə gətirirlər, niyə vermirlər? Vermirlər, valla, bizdən artan yalvarırıq, şikayət deyirik. Kim baxır, şikayətimizə baxan da yoxdur. Kəndin çox hissəsinə çəkiblər, yuxarı Göygölə çəkiblər, Vayaniyə çəkiblər. Mərkəzi, bizdən yuxarı mərkəzi, Lina gedir. Ancaq bizə elə vəd verirlər, çəkiləcək, çəkiləcək, çəkilmir. Biz də naləş qalmışıq, Kəlbəcər köşkünüyük, odun gətirə bilmirik, qoca adamıq, pensiyamız azdır. Pensiyanı gərək 2 ay, 3 ay ac qalaq, onu verək, oduna özümüzü təmin eləyək. Xahiş deyirik yuxarı təşkilatlardan. Aidiyyat təşkilatlarına. Müraciət eləmişsiniz bir vətəndaş kimi ki, bizə bu durum lazım? Çox olub, çox olub. Ərzə gedib, dəfələrlə yazılıb gedib. Ümumiyyətlə, xahiş edirəm bu işə baxsınlar, bizə də bir tədbir görsünlər, bizə də qaz verirsin. Qaz var, yarısına vermirlər. Bizim də pensiyoner adamıq, odun alaq, çörəyə verək, paltara verək. Nə eləyək biz? Bu qaz çoxdan çəkilibdir bu? 3 ildir çəkilib. Kəndin yarısı hələ onunla qabaq da var idi. Orada yanır, əmə burada 3 ildir biz... Qarı da çəkiblər, vayəniyə... Toğaniyə da gedib. Göygölə də əmə bizə vermirlər. Əmə əsas verirlər, nə əsas deyirlər? Bilmirəm, o kəndin iləkləri tələb eləmir, bala. Tələb eləsə, burada da yanar, bizdə də yanar. Mən pensiyoner adam, oduna verim, körəyə verim, paltara verim mi? 400 manat gərək oduna... Bir maşın odun 400 manat. Pensiyada 150 manat alırsam, onu neyiniyəsə? Bir maşın odun da görmür. Neyiniyək biz yiyinə? 93-dən bu çakətdə yaşayıram. Qaşqınsınız? Hə, qaşqınam, Kəlbəcər qaşqınıyam. 93-də indi yenə dalımızda şələ getirməkdən meşələrdən qırılmışıq. Başımızın üstündən də turba gedir, bizə qaz vermirlər. Işığımızı da kəsirlər. Sutqalarla qalırıq ışıqsız. Bəs bu kətdə qaz yandıranlar var mı? Var, kəndin aşağı tərəfi yarı yanır, bizə vermir. Yuxarı tərəfdə yanır? Hə, yuxarı, bizdən yuxarı Göygölə çəkilib qaz, bizə verilmir. Buna getmir, niyə getmir? Hə, bu qəlbə bir yana bahanda girdi. Şəkə qarabaq. Anladım. Anladım, anladım, polisiyyə də təzələri gəlir. Yenə bax. Hə də. Rayon olan yerdir, kənd kimdir ki, hayır. Bilirəm, bilirəm. Əsas rayondur, kənd lazımdır. Yoxdur, onlar kəmkir buna haqdaş verirsə, bu rayona götürüb məlumat verməlidir ki, belə verməlidir, bəli. Verməlidir mi? Verməlidir. Dediyim. Nəsə yatdım, çıxırdım. Çıxan dediyim. Sonra nə oldu, nə sonra oldu? Sən onlarla bir çoxdan aldın, bir də qaldıqını verəlim. Diqqətlə dinləyəm. Ya, dedim ki, harada? Mən gələrim, mən gələrim. Mən gələrim, mən gələrim. Hə? Gələrim, mən gələrim. Babi, Yelmar Vəliyevə Gəncəniz Rakimətlə qaz verirlər, onda kənd camatı verir. Bu da bağ yol çəkibər asfalt, amma camatın yolu iç yöndədir. Bu da Yelmar Vəliyevin villası. Asfalt da özünə qədər. Fikir verirsiniz asfalt. Asfalt özünə qədər. Burada da bir darbə var. Burada qaz xətti, 2 darbaza qoyulubdur. 2 yerində qaz xətti. Yox, bunu nöqtəyə qoyulub. İndi baxın, yollar artıq. Hava yol var. Kənd camatına qaz verilir, amma Yelmar Vəliyevə qaz verilir. Yelmar Vəliyev villasının qabağında. Asfaltı, anlatmadan sonra.